Dostlar, siz heç şahmat oynamısınız? Mən şəxsən oynamışam və çox sevirəm. Bəs şahmatın tarixi haqqında heç düşünmüsünüzmü? Mən Zeynal Abdin, bu gün sizlərə şahmatın tarixindən bəhs edirəm. İntellektualların oyunu adlandırılan şahmatın çox maraqlı bir tarixçəsi var. Bu arada yaxın bir əfsanəni sizlərlə bölüşmək istədim. 1400 il əvvəl Hindistanda döyüşməyi çox sevən bir padişah var idi. Padişah dayanmadan digər ətrafındakı ölkələrlə müharibə elan edir və xalq çox əziyyət çəkirdi. Üsyan edə bilməmək xalqı çox incidirdi və əziyyət çəkən xalq ölkənin ən bilikli şəxsinə yaxınlaşırlar və ona xahiş edirlər ki, padişahı döyüşməməyə razı salsın. Bilikli ailəm isə deyir ki, mən bu barədə evdə qalıb düşünməliyəm. Xalq həyəcanla böyük ailəmin qapısında gözləməyə başlayırlar ki, ailəm nəsə desin. Aradan bir həftə keçir, iki həftə keçir, üç həftə keçir və müdrik şəxs evindən çıxır və deyir ki, mən kralın yanına aparım. Bu şəxs həqiqətən ölkənin ən müdrik şəxsi idi və xalq ona çox güvənirdi. Padişah nə qədər cahil olsa da, müharibə eləməyi nə qədər sevsə də, bu müdrik şəxsin qiymətini bilirdi. Onu qarşılır və belə deyir ki, xoş gəlmişsiniz, əz zalim. Bəs bura gəlişinizin səbəbi nədir? Ayrım isə deyir ki, əz padişahım, sizə elə bir hədiyə gətirmişəm. Padişah çox həyəcanlanır, soruşur ki, əminəm ki, maraqlı bir şey fikirləşmişsiniz, mənə hədiyə gətirmişsiniz. Müdrik şəxsin qucağında bir qutu var imiş. Qutudan müdrik şəxs müxtəlif daşlar çıxarır. Krasa nə baş verdiyini başa düşə bilmir və ailəm bunu izah eləməyini istəyir. Ailəm izah eləməyə başlayır ki, kralım, siz döyüşməyə çox sevirsiniz. Mən sizə elə bir oyun gətirdim ki, istədiyiniz kimi döyüşə bilərsiniz. Bu kiçik parçalar sizin əsgərləriniz, yəni piyadalarınızdır. Sizdə 2 ədəd at və 2 ədəd fil var. Yəni, hal-hazırda şahmatı bunlar istifadə olunur. Qədim Hindistanda bunların adar başqa idi, bunu da qeyd edeyim. Həmçinin sizin 2 qalanız da var. Siz əlbəttə ki, padişahsınız və yanınızda köməkçi vəziriniz də var. İndi nə qədər istəsəz döyüşə bilərsiniz. Çatarın qadılanan bu oyunu kral çox bəyinir. Alimə deyir ki, dilə məndən nə deyilirsənsə. Alim isə deyir ki, mən şahmatın hər bir damasına görə birinci özündən öncəki damanın 2 qatı qədər buğda versən kifayətdir. Padişah özü kimi qüdrətli bir insandan belə xırda bir şey, yəni dırnaq içərisində xırda bir şey, bunu mən sonra açıqlayacağım. İstənilməyinə çox qəzəblənir və işçilərinə əmr eləyir ki, hesablayın və lazım olandan, yəni ona gələkəndən daha çoxunu verməyin. İşçilər hesablamağa başlayırlar və görürlər ki, hələ 15-ci kvadratda 1,5 kiloqramlıq buğda, 25-ci çərçivədə 1,5 ton, 30-cu çərçivədə isə 46 tona yaxın buğda gəlib çıxır. 1500 il təkcə Hindistanın yox, bütün dünyanın buğdasını alimə verməyə davam edirsələr belə, bu alimin borcunu ödəyə bilməyəcəklər ortaya çıxır. İndi isə niyə 1500 il Hindistanın yox, bütün dünyanın buğdasını alimə versələr, onun borcunu ödəyə bilməyəcəklər demişdi. İndi isə bunun səbəbini açıqlayıram. Çünki 64-cü kvadrata çatdıqda istənilən buğda sayı 18 kvintilyon 446 trilyon 747 milyard 709 milyon 551.615 buğdadır. Həqiqətən çox böyük bir rəqəmdir. Bu hesabı işlən padişah zəkasına görə heyrətlənir. Alim zəkasına görə təbii ki və onu təbrik edir. Videomu biraz öncəki hissələrində bəhs eləmişim ki, niyə dırnaq içərisində xırda bir şeydir. Əminəm ki, bu rəqəmi işləndən sonra niyə dırnaq içərisində dediyimi başa düşəcəksiniz. Bir müddət keçir və 6-cı əsrdən sonra şahmat bütün xalq tərəfindən aktiv şəkildə oynanılmağa başlanır. Oradan 7-ci əsrdə İslamın yayılması ilə yaxın şərq və şimali Afrika ilə şahmat gedir. Bizans imperiyası və Rusiya vasitəsilə də bu oyun 9-10-ci əsrlərdə Avropanın digər bölgələrinə yayılır.
15-ci əsrdə oyunun qaydaları qəti şəkildə dəyişib və bizim hal-hazırda oynadığımız oyun 15-ci əsrdə təməlləri qoyulub, yəni Hindistanda baş verən bu kəşf hekayəsi əslində bizim oynadığımız şahmatla biraz fərqli idi. Məsələdən sonra bizim müasir şahmatımız tam şəkildə formalaşmağa başlayır. 16-cı əsrdən İspaniyada, 17-ci əsrdən İtaliyada, Fransa və İngiltərədə isə 19-cu əsrdən sonra şahmat populyarlaşmağa başlanılır və getdikcə daha da məşhur olur. 19-cu əsrin ortalarından müntəzəm şahmat turnirləri keçirilməyə başlanılır. Hətta ilk rəsmi dünya çempionu Wilhelm Steinitzdir, yəni şahmat olimpiyadasını qlobal dünyada keçirilir. Ümumiyyətlə Şahmat Federasiyası FIDE isə 1924-cü ildə yaradılmışdır. Kompüterlərin ixtirası ilə 20-ci əsrin sonunda şahmatı yaxşı oynaya bilən şahmat proqramları buraxılmağa başlanılır. Proqramların bəziləri indi də bəziləri ilə də dünya çempionları səviyyəsində oyun oynamaq olur. Ən yadda qalan nümunə isə 1996-1997-ci illərdə Garry Kasparov və Deep Blue adlı süni intellekt arasında keçirilən şahmat görüşləri idi. Kasparov oyunun ikinci hərəkətində Deep Blue-nun insan müdaxiləsi ilə həmlə elədiyini iddia edir. Lakin robotu hazırlayan şirkət bu iddianı və Kasparovun revanş təklifini rədd edir və Deep Blue layihəsinə son qoyulur. Benjamin Franklin 1779-cu ildə bir məqaləsində belə bir söz qeyd eləmişdi ki, həyat bir növ şahmat kimidir. Bu, qeyri-müəyyən bir oyundur. Nə vaxt bitəcəyini bilmirsən, bəzən nə isə əldə etmək üçün nə isə qurban verməzsən. Həmişə irəli getmək olmur. Bəzən geriyə də addım atmaq lazımdır. Ancaq hər addımda da dərin düşünmək lazımdır. Seçimlərinizi ağlı şəkildə etməlisiniz. Strateji hərəkət etməlisiniz. Məqsədinizə çatmağın isə tək yolu budur. Fərqli şeylər sınaya bilərsiniz. Yorulmadan və sıxılmadan təkrar-təkrar cəhd edəməlisiniz. Hər bir daşın öz mövqeyi və əhəmiyyəti var. Hətta piyadanın da vəzir olmaq potensialı var. Mən həyata şahmatdakı kimi sadəcə müharibədən ibarətmiş kimi baxmıram. Bizim yeganə məqsədimiz qələbə qazanmaq olmamalıdır. Həyat şahmat taxtasında kimi ağ və qaradan ibarət deyil. Həyatın yüzlərlə çaları var. Həyat şahmatdan daha mürəkkəbdir. Çünki həyat nə olursa olsun, nəticəsi ölümlə bitən bir oyundur.